Salam, hər vaxtınız xeyir olsun. Gözəl izləyicilərimiz. Bugün Xırdalan Heydər Parkındayıq. Mən gözəlliyi deməsəm olmaz. Mütləq mən gözəlliyi deməliyəm. Çox səliqəli, həqiqi mənada səliqəli. İnanın, bir yerdə bir balaca çöp belə görə bilməzsən. O qədər səliqəli, gözəl, qəşəng, hər şey öz qaydasında. İnsanların əylənməsi istirahəti üçün hər bir şey, yerə deyirəm, öz qaydasında, gözəl, qəşəng. Gözəlliklərdən danışmasan, günaha batarsan. Gözəlliklərimi çəkdirmək lazımdır. Təşəkkür edirəm. Var olsunlar əzi mənada, burana. Belə səliqə salıb insanların istirahəti üçün verən insanlara buradan təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Həqiqi mənada parklar olanda, istirahət yerləri olanda insanlar yaydı, istidir. Sıxırlar, gəzirlər, bizə deyim, əylənirlər, vaxtlarını səmərəli keçirdirlər. Və budur, mən bunun bariz nümunəsi olaraq Xırdalanda deməli yerləşən Heydər Parkına seçirəm. Xırdalan hər cəhətdən əqi mənada gözəl bir yerdir. Hər cəhətdən çox səliqəli, səhmanlı bir yerdir. Mən hədini bəyənirəm Xırdalanı. Və budur. İnsanlar burada rahat şəkildə istirahətlərini edirlər. Mən də bunları göstərmək üçün buradayam. Bir az da daha da yaxından bir çox şeyləri mən çəkib göstərəcəyəm. Burada mənə bir şeylər cəlb elədi. Burada pikniklər var. Yəni, məsələn, baxıram, görəm insanlar, bəzi insanlar oturublar. Bir baxın, indi oranı məsələ göstərəcəyəm. Deməli, piknik edirlər burada. Belə bir dənə də şərait var. Yəni, tutaq ki, evindən çıxıb insanlar gəlib burada sakitcə otururlar. Baxın, mən də həmin yerə doğru gedirəm. Bunu da göstərəcəyim. Məkəzində və buradan keçəndə mənə doğrudan çox cəlb elədi. Burada adamlar oturmuşdular. Səmənlik, yaşıllıq bir yer var. İnsanlar orada istirahət edirdilər. Məni çox cəlb elədi, çox xoşum gəldi. Həqiqə mənə də yaxşıdır, çox gözəldir. Burada, deməli, qəşəng əyləşiblər adamlar. Onu mən göstərirəm. Yəqin ki, görürsünüz. Burada qəşəng evlərindən gəlirlər. Qəşəng, bax, adamlar oturublar burada. Bax, elə bir şey, hansısa bir rayonda, təbiətin qoynunda oturmuşsan. Sağ olsunlar, həqiqə mənada gedəndən sonra da bir dənə də olsan nəsə yerə salmırlar. Səliqəli şəkildə yığışdırıb gedirlər. Çox gözəldir, qəşəngdir. Yenə təşkil edirəm, bu hava-havanı, bu gözəlliyi yaradan insanlara təşəkkür edirəm. Var olsunlar Xırdalanda belə bir gözəl şərait və istirahət üçün yerlər. Uşaqların istər əylənməsi üçün, istər böyüklərin əylənməsi üçün hər cür deməli şərait vardır burada. Yəni, istər yaşlı insanlar, istər balaca uşaqlar, 7-dən 70-ə belə deyək, hər bir insanın istirahət eləməsi üçün gözəl şərait var burada. Bir neçə ilə bundan qabaq belə deyildi. Mən yəni, bu şəraiti görməmişdim. Ağaçlıqdır, yəni biraz da qaranlıq görsənirdi. Amma bugün çox gözəl olubdur. Hər tərəfdə istirahət üçün şərait var, hər tərəfdə insanların əylənməsi üçün, əyləşməsi üçün, bizə deyim, axas şərait vardır və gözəl, qəşəng, eyni zamanda səliqəli, səhmanlı. Və burada insanlara da bir tövsiyəm var. Xahiş edirəm, bu gözəlliyi gəlin qoruyağın, həqiqə mənada. Bu şəraiti ki, bizə yaradıblar, bizim ixtiyarımıza veriblər, insanların ixtiyarına verilibdir bu şərait. Və görsən, hamı oturub qəşəng, istirahət eləyir, dincəlir. Gəlin, bu gözəlliyi biz qoruyağın.
yəni səlqəli saxlayaq. Bu səlqəliliyi biz kiməsə buraxmayaq. Kimə biz yerə saldığımız necə deyim axı bir çağızmı deyə, nəsə də bir zibili kimsə gəlib götürsün. Belə eləməyən, gəlin bu gözəlliyi qoruyağın, bu təbiətin qoynunda bizim üçün yaradılmış bu gözəlliyi qorumaq bizim hər birimizin ümdə borcumuz olsun. Beləcə qəşənc uşaqlar üçün, uşaqların burada ələməsi üçün müxtəlif hədiyələr də var hətta. Və uşaqlar burada öz asudə vaxtlarını valideynləri ilə birgə keçirdə bilərlər. Və hər cür şərait burada vardır. Yaşıllıq, yaşıllıq və baxın, necə gözəl ağaçların altında bayaq göstərdiyim kimi pikniklər var idi, insanlar oturmuşdurlar. Çox bəyəndim, həddindən artıq bəyəndim. Möhtəşəm, qəşəng, gözəl. Və bu gözəllikləri də mən sizə göstərirəm ki, görək ki, oradan da nə ediblərsə bizə eləyiblər. Bizim üçün, xalqımız üçün ediblər. Bizim, necə deyim, əylənməyimiz üçün, bizim istirahatimiz üçün ediblər. Sağ olsunlar ki, demək ki, bu şərəti yaradıblar ki, biz də burada gəlib əylənirik, burada deməli istirahat edirik. Öz çox gözəl, möhtəşəm istirahat üçün hər cür şərait vardır. Təkrar edirəm, çəkilişimiz Xırdalan Heydər Parkıdır, Heydər Əlif adına park. Və möhtəşəm gözəllik, insanların istirahəti üçün hər cür şərait və səliqəlilik, səhmanlı park. Bəli, bu gün mən deməli çəkilişimi Heydər Əlif adına Xırdalanda olan parkda etdim. Bunu özümə borc bildim. Bu gözəlliyi deməsəm, mən elə bilirəm ki, böyük günah olardı mənim üçün. Hər bir gözəlliyi mən seçirəm. İstər rayonlarda olan gözəllikləri və istərsə də şəhərdə olan gözəlliyi göstərmək. İnsanların istirahəti üçün yaradılmış bu gözəlliyi göstərmək mənim borcumdur. Heç yerə, uzaq bir yerə getmədən elə qapınızın ağzındaca, özünüzü yaşadığınız rayondaca bu istirahat və eyni zamanda bu gözəllik. Çox gözəl. Bunları göstərməklə necə deyim axı özümə borc bilirəm. Sağ olsunlar, yaradılmış bu şəraitə görə insanlar burada istirahat edir. Əgər gəzmək, istirahat etmək istəyirsinizsə, rayonlara gedə bilmirsinizsə, şəhərdə yaradılmış gözəlliyi seyr etmək üçün Xırdalan Heydər Əlif adına parka gələ bilər və bu gözəlliyi görə bilərsiniz. Bəli, mən bu Heydər Əlif adına parkın bir hissəsini mən göstərdim, çünki çox böyük yerdir, əvvəllər artıq böyük bir yerdir. Tam göstərə bilmədim, hələlik sağ-salamat.